Güzel ve güzel idi. Elbette payız bayramlarıydı. 9 Noyabr bayrak günümüzdür. Müstəqilliyimizi elde ettikten sonra bayrağımızın daim ucalmasını biz görürük ve hemşe de görecek. Gelin bu tedbirimizi Azerbaycan milli rəqsi ile bitirək. 3-5 sınıfı Azerbaycan rəqsi. Bir çiçəksiniz, hamınız gözəlsiniz. Çox sağ olun. İndi isə sözü Əlhedar Kazımov adına 228 nömrəli məktəbin dərs hissə müdürü Samirə müəlliməyə verdik.